Avropa parlamentinə seçkilər sağçı və ifrat sağçı partiyaların qələbələri ilə başa çatıb. İfrat sağçıların ən böyük qələbəsi Fransada qeydə alınıb. Belə ki, Marine Le Pen'in rəhbərliyi etdiyi Milli Birlik Partiyası, Prezident Emmanuel Macron'un Mərkəzçi İntibah Partiyasından iki dəfə çox səs toplamağı bacarıb. Bu ağır məğlubiyyətdən sonra Emmanuel Macron böyük qumar oynamaq qərarına gəlib. O, Fransa Milli Assambleyasını buraxıb və növbədən kənar parlament seçkiləri elan edib. Milli Birlik Partiyasının lideri Jordan Bardella Park Floral Meydanında tərəfdarlarına səslənib. Emmanuel Macron est ce soir un président affaibli. Respublika prezidenti Macron Fransa xalqının bugün verdiyi mesaja biganə qala bilməz. O, xalqın səsini eşitməlidir. Bugün əldə etdiyimiz qələbə ilə ölkə üçün yeni bir başlanğıcın, post Macron dövrünün ilk addımlarını atmış olduq. Xalqımızın parlament seçkilərində də öz sözünü deyəcəyinə əminəm. Fransada 577 millət vəkilinin seçiləcəyi seçkilərin ilk turu iyunun 30-unda, ikinci turu isə iyulun 7-sində keçiriləcək. Macronun növbədən kənar seçkiləri bu qədər yaxın bir tarixə təyin etməsi müxalif partiya liderləri tərəfindən tənqidlərə məruz qalıb. Belə ki, artıq son gedişlərini oynadığının fərqində olan Macron, müxalif partiyaların təşkilatlanmalarına mani olmaq üçün seçkiləri məhz bir aydan da qısa bir zaman sonraya təyin edib. Onun bu addımını pisləyənlərdən biri, Avropa Parlamenti seçkilərində səslərin 6,9%-ni toplayan Fransanın Respublikaçılar Partiyasının prezidenti Valéry Pécresse olub. Pécresse'in sözlərinə görə, Macron yüksəlişdə olan və getdikcə öz populyarlığını artıran partiyalara təşkilatlanmağa və seçki kampaniyası aparmağa imkan verməyərək Fransa xalqının taleyi ilə Rus ruleti oynayıb. Növbədən kənar seçkilər Macronu böyük təhlükə qarşısında qoyub. Macronun partiyası bu seçkilərdə də məğlub olacağı təqdirdə o, qalib partiyadan yeni baş nazir seçməli olacaq. Yeni baş nazir isə öz növbəsində yeni hökuməti formalaşdıracaq. Avropa Parlamenti seçkilərinin nəticələri bunu göstərir ki, həmin seçkilərdə Macronun İntibah Partiyasından iki dəfə çox səs toplayan Milli Birlik Partiyasının lideri 28 yaşlı Jordan Bardella ölkənin yeni baş naziri olmağa əsas namizəddir. Bardella'nın baş nazir təyin ediləcəyi təqdirdə onun Macronla olan fikir ayrılıqları milli siyasət məsələlərinə ciddi təsir göstərə bilər. Fransalı ekspertlərin sözlərinə görə potensial baş nazir Avroskeptik Bardella və Macron arasında olduğu qədər ideoloji fərqlilik Fransa tarixinin hər hansı dövründə ölkə siyasətçiləri arasında mövcud olmayıb. Fransa ilə yanaşı qitənin digər böyük ölkələrində də oxşar nəticələr qeydə alınıb. Almanya, İtaliya, İspaniya və Polşada da mərkəz sağçı və ifrat sağçı partiyaların əldə etdiyi uğurlu nəticələr diqqət çəkib. İtaliyanın baş naziri Giorgia Meloni Brüsseldə əsas rolunu təqribən 28% səs qazanaraq möhkəmləndirib. Xüsusilə Almaniyada 20-ci əsrin Nasional Sosialist Fəhlə Partiyası aurasına malik olan ifrat sağçı Almaniya üçün alternativ partiyasının əldə etdiyi nəticələr böyük təəccüblə qarşılanıb. Seçki kampaniyası ərzində partiyanın adı bir sıra qalmaqallarla hallansa da, Almaniya üçün alternativ partiyası 16% səs toplayaraq Xristian Demokrat İttifaqından sonra ikinci yerdə qərarlaşıb. Kansler Olaf Scholz'un Sosial Demokratlar Partiyası isə Avropa Parlamentinə seçkilər tarixində ən pis nəticə göstərib. Bütün hakim koalisiya səslərin üçdə birindən də az hissəsini toplayıb. Almaniya üçün alternativ partiyasının üzvləri seçki nəticələrini böyük sevinclə qarşılayıblar. Onlar seçki kampaniyasında bir sıra haqsızlıqlara məruz qaldıqlarını, buna baxmayaraq layiq olduqları nəticəni qazana bildiklərini deyiblər. Bu nəticələr federal hökumətə aydın mesaj ötürməlidir. Hakim koalisiyanın əldə etdiyi antirekord onu göstərir ki, son 2 il yarımda aparılan siyasət uğursuzluğa düçar olub. Buradan kansler Olaf Scholz və onun partiyasına səslənirəm. İşlər əvvəlki kimi davam eləyə bilməz. Nələrsə dəyişməlidir, düzəlməlidir. Atılan siyasi səhvlər aşkar edilməli və üzərində yenidən düşünülməlidir.
auch bei den Kommunalwahlen erzielen. Und ich nehme dieses Partiyanın baş müavini Beatrix von Storch ölkənin üzləşdiyi problemləri həll etmək üçün konkret plan və təkliflər irəli sürdüklərini, məhz bu səbəbdən xalqın onlara etimad göstərdiyini bildirib. Almaniya üçün alternativ partiyası olduqca qüdrətli partiyadır. Bunu son seçkilər bir daha ispatladı. Adımız bir sıra qalmaqalla hallansa da, biz heç kəsin hətta düzünü desəm bəzi partiya üzvlərinin gözləməyəcəyi nəticələr əldə etdik. Biz kanslerin partiyasından daha çox səs topladıq. Düşünürəm ki, bu hər kəs üçün olduqca aydın mesajdır. Həm ölkəmiz, həm də bütünlükdə Avropa problemlərlə üz-üzədir və biz bu problemlərin öhdəsindən gəlmək üçün konkret həll yolları təklif edirik. Almaniya üçün alternativ partiyasının əsas planlarından bəziləri ölkənin üzləşdiyi miqrasiya problemini həll edərək miqrant axınını dayandırmaq, eləcə də Ukraynaya silah satışına son qoymaqdır. Onların fikrincə, Ukraynaya olunan hərbi yardımlar regiondakı vəziyyəti daha da pisləşdirir və problemi çıxılmaz döngəyə doğru aparır. Bunun əvəzinə Rusiya ilə dialoqa başlamağı və münaqişəni sülh yolu ilə həll etməyi təklif edirlər. Avropa Parlamenti seçkilərinin nəticələri qarşıdakı 5 il üçün qitənin siyasi yönünü formalaşdıracaq. Gələn il Almaniyada keçiriləcək federal seçkilərdə Olaf Scholz üçün, 2027-ci ildə keçiriləcək prezident seçkilərində isə Emmanuel Macron üçün ciddi problem yaradacaq. Onu da qeyd edək ki, sağçı partiyalar əldə etdikləri uğurlu nəticələrə baxmayaraq, hələ də vahid birləşdirilmiş gündəliyi hazırlaya bilməyiblər və mərkəzçilər indiyədək Avropa Parlamentində çoxluqlarını qoruyub saxlaya biliblər. Nəticədə Ursula von der Leyen kampaniyanın nəticələrinə görə Avropa Komissiyasına daha 5 il rəhbərlik etməyə davam edəcək. Onu da vurğulayaq ki, ifrat sağçıların son illərdə əldə etdiyi yüksəliş Avropada miqrasiya böhranı ilə birbaşa əlaqəlidir. Qitə xaricindən Avropaya üst tutan immiqrantların sayında son illərdə kəskin artım müşahidə olunur. Dövlətlərin miqrasiya problemini həll etməkdə çətinlik çəkdiyi bir dövrdə ifrat sağçılar bəzi ciddi radikal təkliflər irəli sürürlər. Misal üçün, artıq bir çox ifrat sağçı partiya lideri Suriyada müharibənin bitdiyini və bu səbəbdən Suriyadan qitəyə gələn qaçqınların ölkələrinə geri qaytarılmalarını tələb edib. Almaniya üçün alternativ partiyası bir qədər də irəli gedərək, əslən Almaniyalı olmayan hər kəsin ölkədən yollanması planını nəzərdən keçirmiş, bu plan Almaniyada böyük səs-küyə səbəb olmuşdu. Wir hatten ja einen holprigen Wahlkampfstart und haben nachher richtig im Endspurt